Hadrut avtomobil yolunun tikintisi artık yekunlaşıb. Avtomobil yolunun uzunluğu 12,3 kilometrdir. Yol başlangıcını Zəfər yolundan götürür ve yeni inşa edilen Şükürbəyli Cəbrayıl Hadrut avtomobil yoluna birleşir. Yol 4 hərəkət zolaqlıdır. Füzuli Hadrut avtomobil yolu boyunca atmosfer sularının ötürülməsini təmin etmək məqsədi ilə müxtəlif diametrlərə malik dairəvi su ötürücü borular, su keçidləri, yeraltı keçidlər inşa edilib. Layihə üzrə yolun 6,7 km hissəsində bir aşırımlı körpü də inşa olunub.